Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Xoş gördük hər birinizi. Necəsiz? Sizlər üçün çox darıxdım, dostlar. Uzun müddətdir bilirsiniz ki, videolar paylaşamırdım. Bunu da qeyd eləmişdim səbəblərini. Allah hər kəsə kömək olsun, bütün xəstələrə şəfa versin, isimli də bizlərə. Dəyərli dostlarım, çox sağ olun, bizi tək buraxmadınız. Videolarımıza davamlı baxdınız. Like'larınızı əsirgəmədiniz. Buna görə hər birinizə minnətdaram. Bizi dünyanın hər bir yerindən izləyən izləyicilərimə öz təşəkkürümü bildirirəm. Çox sağ olun dostlar. Qarşıdan yeni il gəlir. Bu münasibətlə bütün Azərbaycan xalqımı, bütün dünyamı təbrik edirəm. 2024-cü il hər kəsə düşərli olsun. Azərbaycan xalqının bütün ili, günü bir-birindən uğurlu olsun. Eləcə də bütün dünyada yaşayan hər bir devlətin, hər bir xalqın bayramı mübarək olsun deyirik. Azərbaycan xalqında həmrəlik günü olur, 31 dekabr. Bu münasibətlə bütün Azərbaycan xalqımı təbrik edirəm. Bayramınız mübarək olsun. İlk öncə canınız sağ olsun, süfrələriniz bol olsun. Bütün naz-neymətli təyamlar hər kəsin süfrəsində olsun inşallah. Bugün də dostlar, mən yenə yeni ilə özəl hazırlayıram ki, sizlər də inşallah bəyənərsiniz də süfrələrinizi hazırlayarsınız. Maraqlı bir salat, maraqlı bir sayda şirniyyat, bir də yeni il üçün belə maraqlı salfetlərimiz gəlib. Bunlardan süfrə bəzəyi. Özümüz üçün sayda bugün bir gözəl çay süfrəsi hazırlamaq istəyirəm. Hazırlayaq, inşallah sizlər də bəyənərsiniz. Bəyəndikcə də like-larınızı əsirgəməyin. İnşallah ki, yenə yeni-yeni videolarımızla sizlər olaraq. Dostlar, birinci şirniyyatımızdan hazır başlayaq. Şirniyyatımız da çox sayda bir şirniyyatdır. Demək olar ki, salatımızda. Şirniyyatımız bildiyimiz, yəni bu salat Rus mətbəxinə aiddir. Elə də şirniyyatımızda bugün Rus mətbəxinə müraciət eləmişəm. Bilirsiniz ki, ən çox bu yeni ili, Novqorodda, yəni bu yeni ili yəni Ruslar daha çox önəmli göstərib keçirirlər. Yəni o mətbəx, Rus mətbəxinə aiddir. Amma mən bugün fərqli eləyəcəm. Onlar demək hazırlayırdılar aidi tort biskibitindən və yaxud da bildiyimiz sayda peçeniyalardan. Mən bugün fərqli olsun, həm dadlı olsun qarışqa yuvası şirniyyatının xəmirindən hazırlayacağım. Qarışqa yuvasını da bilirsiniz ki, dəfələrlə artıq kanalımıza paylaşmışam. Uzun uzad olmasın. Əgər resep istəyən keçid edib qarışqa yuvasına baxa bilər xəmirinə. Mən də hazır pişmişi var xəmiri evdə. Bugün mən ondan hazırlayacağım. Şişqalar hazırlayacağım. Bu şişqaların da yenə marketlərdə belə bir razvenya, kukuruzun da razvenya deyirlər ruslar. Bunun karişinisi, şokoladlısı da olur. Belə sayda ağı da olur. Düzdür, karişini tapmadım. Sayda ağından tapdım. Bugün salatımı da üzərini, şirniyyatımı da bundan bəzəyəcəm. İnşallah ki, bəyənəcəksiniz. Həqiqətən çox maraqlıdır. Şirniyyatım üçün nə lazım dostlar? Yenə qeyd edirəm, biskivitdən və yaxud peçeniyədən də bilərsiniz. Biskivitdən biskiviti bişirdiniz, ovantı halına salırsınız. Arasında damla şokolad, qoz ləpəsi, istənilən növ kremlə qarışdırıb, indi mən hazırlayanda görəşsiniz, belə şişqalar hazırlayıb, üzərini bundan bəzəyirik. Peçeniyanı da eynən, yenə peçeniyə ovuntusu edib,
içərisində şokolad, qoz ləpəsi, bir də bişmiş şokoladlar ki var, hazırlayırıq, glazur. Ondan töküb, qarışdırıb, şişkalar eləyib, yəni üzərini belə bəzəyə bilərsiniz. İndi mən qarışqa yuvasından deyəcəm ki, əsl şişkanın özünə bənzəsin. Bu şirniyyatımız üçündür. Salatımız üçün də çox sayda 3 ərzaq lazımdır. Töyüğün döşəti, qara gavalı, qoz ləpəsi, bir də mayonez. Az bir şey də duz. Çünki biraz şirin kimi olan salatdır deyin, çox duz eləmirik. Şirniyyatımızı hazırlayırıq. Kremimiz də dədə-baba kremi, yəni yağla qaynadılmış malakodu. Biraz da sayda malako tökəcəm. Qoz ləpəsi, bir də qarışqa yuvasının peçeniyasını. Demək, məndə hazırda 200 qram malakoydu, 250 qram da yağdı. Təxminən 3 stəkanda peçeniyasını tökdüm. Bir 100 qram da qoz ləpəsi tökdüm. Məndə hazırda demək 4 stəkan yarım peçeniyam var idi. Qarışqa yuvasına peçeniyası. Yəni sayda xrustal stəkanla hamısını əlavə elədim. Sayda malakoda, demək qaynadılmış malakoda təxminən yarım stəkan qədər tökmüş olaram. Dadlı olması üçün mən də biraz ıslasın. Tam qarışdırdıqdan sonra ağzını örtürük, biraz dadını alsın, sonra forma verək ona kimi salatımızın ətini doğrayaq. Demək 400 qram toyuğun filesidir, 100 qram gavalıdır, 100 qram da qoz ləpəsidir, apardığı qədər də mayonezdir. Ət pişəndə də demək az duz tökmüşəm, yenə duzumu az tökürəm. Çünki gavalımız ki, biraz şirin təhərdir, ona görə çox duzlu dadmır. İstiyot da vurmuram.
Aslında salatımızı demek yerinden altından streç saldık. Çıxmağı asan da olsun. Ağzını örtürük, koyuq biraz dondurucuya. Biraz bərkisin, sonra çıxarmağı asan da olsun. Ona kimi biz salfetkalarımızı düzeldik. Demek belə üç cür maraqlı salfetlərimiz var. Hərəsindən bir dənə qələr edək. Demek 3 cür salfetkamız var. Birini belə forma, birini belə, birini də belə bakalın altında etdim. İndi baxın görək, hası gözəl görünür. Hasını ən çox bəyəndiniz. Demek bu salfetlərdə hası ki Şaxta babanın təsviri var. Bu belə demək, gözəl görünür. Yəni pələ kimi. Bu belə eynən yolkan formasında. Qırmızı da məncə bakala daha gözəl oldu, belə boşqabın içərisində sadə. Demək indi bu salfetdən güzel olandan birini hazırlamışam, nümunə üçün birini göstərirəm. Salatımızı bəziyirik. Dostlar, demək bu salatın bəzəyinin zövqdən asılı. Necə istəyirsiniz, bəzəyə bilərsiniz. Əsl daha gözəl olar. O Pringz uşaqlar üçün çipsi var. Yəni onun salat üçün çox gözəl bəzək forma vermək üçün əlverişlidir. Ondan edəndə daha gözəl sanki bir güneş formasında eləmək olur. Şimdi hərəsinin öz gözəlliyi var, yani onunla da eləyə bilərsiniz.
Dostlar, salatım hazırdır. Həqiqətən görünüşü də gözəldir. İnşallah ki, daha da gözəl olar. Demək, hansı forma eləyiriksə, o formanı götürürük. Belə bir, məndə stəkan var, bundan eləyirəm. İçərisini aydı suyuna sıladırıq ki, rahat çıxsın. Baxın, eynən şam ağacının qozası formasında şişkəkin elədim. Bu su hələlik 4 dənəsini etdim. Niyə? Çünki bu qıraq hissələrini hazırlayaq ki, əlimiz rahat işləyə bilək. Əslində buna özü rəngdə belə şokoladınızı var. Mən qeyd elədim ki, ondan tapmadım. Bu daha gözəl görünür. Bu, demək, biskvitlə olanda daha asan da olur dostlar. Çünki biskviti belə taxmaq asan da olur. Bu, qarışqa yuvasında peçeniyası ki, quru olur. Bunu biraz çətinlik çəkirik. Amma bundan daha dadlı, gözəl olur. Peçeniyanı edəndə nəyə görə deyirəm? Peçeniyanı edəndə belə-belə şişka kimi taxıb forma verir, eyni salatda kimi. Bundakı peçeniyalar bərk olduğuna görə sancmaq biraz çətindir. Bunun üzərindən də pudra tökürük. Gözəl bir forma, dadlı bir şişkalarımız alınır. Sonra biraz adamın əsəbini pozur, nervinin işdi. Hövsələ lazımdır, yəni bir sözlə bunu ancaq bəzək üçün etməliyəm. Amma yenə dəfələrlə qeyd edəcəm ki, mütləq siz şeylə, belə hasantı yapışmaq üçün də sayda malaqı ilə yapışdırıram. Çünki bu kukuruz çox bərkdir. Ona görə biskvit olanda hasant belə taxmaq mümkündür. Qarışqa yuvasını çətinliklə olur. Salatım da, şirinləşim də hazırdır. Safirlərim də hazırdır. İndi bir tək qaldı. Süfrəmizi bəzəmək. Bir gözəl çay süfrəsi bəzəyək. Demək, qırmızı moruq mürəbbəsidir, soyuq mürəbbədir. Demək, tərkibində kividir, pıyaxadır, apelsindir, limondur.
değerli izleyicilerimiz, öz ailem için yeni ilə özel şimyatımı, salatımı, sarpis bəcəklərini etdim ki, inşallah ki sizler de beğenmiş olarsınız. Sadə bir çay süfrəsidir. Ne deyirsiniz, çay süfrəsində yemek mi var? Bir tek salatımız var. Sadə de salatımızın iç görüntüsünü göstereceğim. Bugünkü süfrəmiz, çəkilişimiz əslində çay süfrəsinin hazırlanmasıdır. Salatımızı da yenə nümunə olarak gösterdim ki, beğensəz siz de bayrama hazırlaya bilərsiniz. İndi çayımızı süsək, evdəkilər de tadına baxsın. Üç, iki, bir, motor. Yemiş olsun, tadına bakıyorum. Salatın yerini salat edin. Boş kalmayın. Kesin boş kalmayın. Her güne koyduğum gibi. Bir boş kalmayın. Bir başka. Şirin salat değil mi? Yani kokumuz da şirindir. Sizin yavağı da. Az erzakla dağlı bir sade salat. Kuzumuz daha güzel oldu. Bu kuzumuzdan bir defa şey hazırlayayım. Kuzumuz tortları. Daha az gözümüzü kaynar hazırlayalım. Değil mi? Fikirleşim düğümünden olur. Bir de belə bilirəmişsiniz. Yox, onu xəmirlə bilirəmişsiniz. Yəni, pişim xəmirlə. İndi bununla fikirləşim ki, bunun gün kuruzla olur. Şimdi çörəmizin tadına baxaq. Dostlar, həqiqətən çox dadlıdır. Göz haqqınız halal edin. Hazırlayan hər kəsə nuş olsun. Qarışqa yuvasının xəmirindən daha katmasını eynən şişkanı hatırladır. Ancaq siz mütləq edəndə biskvitən edin ki, daha gözəl görünüşür, həm dadlı. Yəni, necə xoşlasaq, belə sevirsə belə və yaxud öz resepindən bir sevdiğini edə bilərsiniz.
İnşallah ki süfrəmizi, şirniyyatımızı, salatımızı bəyəndiniz. Hər kəsin qarşısına gələn bayramı belə bol süfrəli olsun inşallah. Ruzu bərəkətli olsun, ülkəncə can sağlığından gəlsin. Xeyirli, uğurlu, düşərli olsun. Hər kəs belə gözəl nimətlərdən evlatları üçün süfrə açsın. Hələlik dostlar, növbəti videoda görüşənə qədər inşallah ki videolarımızı bəyənmələrini daha da artırarsınız. Biz də daha gözəl, misirlərlə sizlərlə olaq.